Dekabrın sonu yaxınlaşdığı bir vaxtda milyonlarla Amerikalı qarşısına çəki itirmək, daha çox pula qənaət etmək və yeni dil öyrənmək kimi məqsədlər qoyur. Amma bunların çoxu bir neçə ay sonra unudulur. Bəs onda niyə biz yeni ildə qarşımıza yeni məqsədlər qoyuruq? Müasir dünyada təqvim ilinin dəyişməsi gündəlik həyatlarımızda çox az fərq yaradır. Ancaq tarixin böyük bir hissəsində insanlar həyatın illik məhsul yığma ətrafında döndüyü əkinçilik icmalarında yaşayıblar və ilk bilinən yeni il məqsədləri qədim Babillər tərəfindən qoyulub. Əkin mövsümünün başlanğıcında keçirilən Akito festivalı zamanı kralın gücü bir daha təsdiqlənir, insanlar borclarını ödəyəcəklərinə və borc götürdükləri təsərrüfat avadanlıqlarını geri qaytaracaqlarına söz verirdilər. Babillərin 12 aylıq təqvimi digər qədim mədəniyyətlər, o cümlədən eyni vaxtda həm geridə qalan köhnə ilə, həm də qarşıdan gələn yeni ilə baxan 200-lü tanrıya vədlər edən Romalılar tərəfindən qəbul edildi. Bu tanrının adı Janus idi ki, ilin ilk ayının adı da buradan gəlir. Bugün dünya boyu bir çox mədəniyyətlər ötən ili diqqətli şəkildə nəzərdən keçirən və yeni il üçün ümidlərini ifadə edən bəzi illik rituallarla məşğul olurlar. Lakin bu ənənələrin mahiyyəti və hətta zamanlaması çox dəyişə bilər. Birləşmiş Ştatlarda yeni ildə verilən sözlər adətən özünü təkmilləşdirmək və şəxsi və ya peşə həyatı ilə bağlı konkret məqsədlərlə əlaqədar olur. İtalyanlar da eyni şəkildə buoni propositi deyirlər, yəni gələn üçün xoş niyyətlərini ifadə edirlər. Ancaq başqa yerlərdə yeni il vədlər deyil, arzular etmək vaxtıdır. Məsələn, Braziliyalılar okeana girib, gecə yarısı 7 dalğanın üstündən tullanaraq hər birində bir arzu tuturlar. Yanvarın sonu ilə fevralın sonu arasında keçirilən Çin yeni ilində 2 həftə boyunca ziyafətlər, rituallar və qarşıdan gələn ildə xoşbəxtlik, sağlamlıq və firavanlığı təmin etmək üçün nəzərdə tutulan qırmızı zərflər kimi xüsusi əşyalarla keçirilir. Payızın əvvəlində keçirilən Yahudi yeni ili Roş Haşanadan sonra 10 günlük tövbə dövrü gəlir ki, həmin dövrdə insanlar ötən ili nəzərdən keçirir və etdikləri hər hansı səhvlərə görə rəhm diləyirlər. Bəs yeni ildə məqsəd qoymaq bu qədər qədim və bəşərə adətdirsə, nə üçün adətən onlar uğursuzluğa düçar olur? Psixoloqların fikrincə ən böyük problem odur ki, bizim məqsədlərimiz çox vaxt çox iddialı, çox saylı və ya sadəcə çox ümumi olur. Daha sağlam qidalanmaq və ya daha çox oxumaq kimi ümumi məqsədlərə riayət etmək, qazlı içkiləri içməyi dayandırmaq və ya gündə 20 səhifə kitab oxumaq kimi ölçülə bilən konkret hədəflərdən daha çətindir. Uzun məqsədlərdən ibarət siyahı həddən artıq ağır ola bilər və adətən unudulur. Həyatı dəyişdirən böyük bir məqsəd qoymaq həyəcanlı olsa da, qısa bir zamanda irəliləyişin olmaması insanların ruhdan düşməsi və təslim olmasına gətirib çıxara bilər. Əslində yeni il məqsədləri yeni ildə qoyulmasa da olar. Keçmiş marksist filosof Antonio Gramsci-nin məşhur bir sözü var idi ki, ənənə naminə bir rituala sadiq qalmaqdansa hər səhərə yenilənmə şansı kimi baxa bilərik. Araşdırma nəticələri də onu göstərir ki, məqsədlər real ehtiyacla motivasiya edildikdə və digər həyat dəyişiklikləri ilə uyğunlaşdıqda uğurlu olur. Uğurlu olmasa belə, məqsəd qoymaq bizim həyatımızı gözdən keçirmək və özümüzə dəyişmək gücümüzün olduğunu xatırlatmaq üçün vacib bir yol ola bilər.